Realdasız. Real sizə Mingəçevirdən xəbər verir. Bugün Mingəçevirin yerli Kür komandası, handbol üzrə yerli Kür komandası Avropa Kuboku çərçivəsində İtaliyanın Giomi Salerno komandasını qəbul edəcək. Hazırda isə mənim yanımda Kür komandasının direktoru Fuad Yəngildim var. Fuad müəllim bizə hazırlıqlar və gözləntilər barədə məlumat verəcək. Hoş gördük sizi Fuad müəllim. Əvvəlcə mənə istəyirəm məşq prosesi barədə danışardınız. Hazırlıqlar necə getmişdi? Hazırlıqlar çox gözəl keçibdi. Kür Olimpiya İdman Tədbir Mərkəzində keçirilibdi. Planlaşdırdığımız bütün məşqlər həyata keçirilibdi. Hal-hazırda komanda çox gözəl fiziki hazırlıqdadır. Rəqibdən əsasən siz rəqibi analiz eləmişsiniz yəqin ki, əsas üstünlüklər nələrdir və yaxud da ümumi məşq prosesində komanda nəyə köklənmişdi? Rəqib bilinsin ondur ki, neçə ildir həyəti eynidir. Deməli, çox hücuma keçirlər. Onu analiz elədik ki, topu itirərkən də tez müdafiə qayıtmalıyıq və öz müdafiəni, müdafiə yerlərini təyin eləməliyik. Gözləntilər nələrdir oyundan, komandadan ümumiyyətlə? Bizim komandamızdan gözləntiləriniz nələrdir? Bizim komandadan heç nə. Bizim komandadan istəyirəm ki, öz oyunlarını göstərsinlər, hücumda da öz qollarını vursunlar. Çox sağ olun, uğurlar. Sizə təşəkkür edirəm. Bir daha qeyd edeyim ki, Avropa Handbol üzrə Avropa Kuboku çərçivəsində Mingəçevirin Kür komandası İtaliyanın Giomi Salerno komandasını qəbul edir. Bugün ilk qarşılaşma keçirilir tərəflər arasında, sabah isə cavab matçı olacaq. Bizdən isə sizə hələlik bu qədər çatdıracaqlarımız. Gözünüz realda olsun.